Söhbət futboldan gedirsə, əsəbləri cilovlamaq müşkül məsələdir. Bu mənada futbolçuların və xüsusilə də baş məşqçilərin özündən çıxdığı anların tez-tez şahidi oluruq. Hakim qərarları, mübahisəli episodlar, futbolçuların verilən tapşırığı yerinə yetirə bilməməsi və digər amillər baş məşqçilərin səbir kəsasını daşıran amillərdir. Ölkə futbolunda da belə halların az şahidi olmamışıq. Azərbaycan çempionatları tarixində yerli və əcnəbi mütəxəssislərin oyun zamanı stadionun kənarında və mətbuat konferanslarındakı hərəkətləri və çıxışları indi də yaddaşlardan silinmir. Bu videoda sizə yerli baş məşqçilərin əsəbləşdiyi anları təqdim edəcəyik. Onuncu yer, Nazim Süleymanov. Azərbaycan Premier Ligasında keçirilən Qarabağ-Sumqayıt oyunundan sonra matçın hakimi İnqilab Məmmədovun qərarından narazı qalan qonaqların baş məşqçisi Nazim Süleymanov jurnalistlərlə söhbətində həmin məsələyə belə reaksiya verir. Bu da isə siz də gördünüz, yəni Timati var deyil mi? Siz gördünüz mü? Mən sizə sual verim məsələ. Bizə çox uzaq gördünüz orası. Sizə 60 metr distansı, məsafə var oradan. Burada da heç kim görmədi mi? Mən bu sadəcə mənim üçün maraqlı yəni. Oynadı başına həllə, düzdür mü? Mən hiss olunmuşum. Hiss olunmuşum, yox, bir də oyun oldu, oldu həllə oynadı və burada... Dokuzuncu yer, Elxan Abdullayev. Bir zamanlar Neftçi klubunun baş məşqçisi olan mütəxəssis Azərbaycan Premier Ligasında Qarabağa məğlub olduqları oyundan sonra keçirilən mətbuat konferansında jurnalistlə dialoqu zamanı əsəblərini cilovlaya bilmir. Rusa komanda niyə hücumu gücləndirmək əvəzinə əksinə hücumçunu hücumçunla dəyişir? Siz bir də hücum, ikinci hücumçunu niyə geç salırsınız? Mən görürəm, bilirsiniz, adınız nədir? Adım Elmur. Hansı saytdan? Adı Həbibdir, ölməsi yerimə. Elxan müəllim, məni tanıyır, yaxşı əgər mən tanıyıram sizi, mən gəlmişsiniz. Siz mən tanıyırsınız, adımı soruşursunuz. Yo, mən tanıyıram. Sizin adınızı bilmirəm, adınızı bir şey bilməz, soruşmaq. Mən burada klon deyiləm ki, sizdən soruşum. Mən sizə deyirəm, birincisi çox hamısını danışmırsınız. İkincisi də, mən sizə məsləhət edirəm. Əgər siz futboldan başınız çıxmırsa, siz ya öyrənin, ya da normal formada sual verin. Səkkizinci yer, Arif Əsədov. Neftçi klubunun sabiq baş məşqçisi və sakit təbiəti ilə seçilən Arif Əsədov, Premier Ligamızda Qəbələyə məğlub olduqları oyundan sonra baş tutan mətbuat konferansında ona verilən suala əsəbləşir. Biz sizdə bir şey var ki, hər şey ancaq yerli məşqlərə yönəldirsiniz ki, bu gedir, 2-3 dən yerli məşqlərimizdə o arada elə qaralanırsınız ki, gedəcək, gələcək, biraz da pozitiv danışmaq lazımdır ki, biz məşqlərə də... Hocam, narahat deyilsiniz, onu bilmiyorum. Mən narahat deyiləm, mən bəsən yoxdur, mən bayaq da deyim ki, narahat deyil. Bilirəm, sən... Hə, hə. Neyse, takirə diskusiya sevməyə suallar yoxsa... Yox, deyirsən ki, Lənkəranda batırdı. Yəni, heç olmaz o sözü deyəndə bir balaca etik normalar da ki. Yəni, sən... Söyüşdür, ya, başına dönüm. Cəmil var ki, Neftçi Xəzərdə batdı, söyüşdür, təqdirdir. Bacı Ümit Zubul Tüteynindir, yazmışam ki, batdı. Batdı, batırdı, deyil. Hə, batırdı, söyləm, zamin edəm, zubulsuz, tamamdır, batdı. Yəni, biraz etik normalar. Başqa sual olan mı? Yoxdursa, təşəkkür edirəm. Yedinci yer, Qurban Qurbanov. Qarabağın baş məşqçisi olan Qurban Qurbanov illər əvvəl Azalla oyundan sonra təşkil olunan mətbuat konferansında komandasının hücumçusu Nikolas Gelaşvili ilə bağlı verilən sual əsəbləşir. Kim nəsiz var? Sizin də bir kodunuz var ki, Gelaşvili. Yəni, bəsdir bu suallar belə. Hər halda biz ondan istifadə edəcək. Gelaşvili idi, 2 çempiyon 2 dənə qol vurdu, 3 xal qazandı. O deyil idi, nə olub ki? Nə olub, nə qədər yəni bu sualları eşitmək olar belə. Yəni biraz diqqətli olun sizdə, biraz hər verilən sualları təkrar. Hər halda biz də düşünürük bu arada. Biz də düşünürük ki, kimi daha yaxşı oynatmaq olar, kimi daha ikinci hissə buraxmaq olar. Biz də analiz eləyirik. Başqa komandaların hücumlarına ne demirsiniz? Elə hücumlar var ki, hansı ki Gelaşvili'dən 5 qat üstündür bəlkə də, amma qol vurmadılar hələ. Yəni, belə bir şeylər nəzərə alın, çempionat, yəni bizim çempionat elə belə çempionat deyil. Baxın, görün, yəni, ən hamı fikirləşir ki, Azalı ilk turda indi siz deyirsiniz, mən o qədər də işləməmişdim bunu ki, yəni 10-cu yerdə görürüz Azalı, bugün 4 oyun dalbadalı qələbə qazandı. Yəni, bugün futbol yəni başqadır, bugün o vaxtlar getdi ki, gəzə-gəzə 30 dənə, 35 dənə qol vurma, bu getdi. Baxın, görün, hansı çempionatda, hansı 10 komandanın hücumçusu var ki, 3-5 və yaxud 10 qol vurma lazımdır, 5 tur keçir. Yəni, onu məndən yaxşı tanıya bilməzsiniz, belə deyək. Yəni, bugün mən ondan öz tələblərimi yerinə yetirəm, tələblərimi ona
deyirəm və o da çalışıram ki, onu onu götürməyə. Və nə dərəcədə edir, etmir və oynayacaq və daha da yaxşı oynayacaq və daha da komanda uyğun olacaq. Yəni bugün Gelaşvili yəqin ki, ən çox güc sərf eləmə oyunçu oldu bugün Aintraxtlı oyunda. Oyundan da razı qaldım, belə deyək, oradakı oyunda. Yəni belə, yəni hər dəfə bu sualları verməklə, yəni həm futbolçu psixoloji belə baskı eləyirsiniz elə bir. Hər dəfə qəzetə açanda həqiqə Gelaşvili. Nə olub? Gelaşvili çempionatda 2 gol vurub, elə hücumçular var, heç bir gol epizodu yaratmıyor. Yəni belə biraz, məncə o sualları hər dəfə təkrarlamaq, yəni belə problem yoxdur cavab vermək, amma hər dəfə mənim üçün də işinə o qədər xoş deyil. Altıncı yer, Ayxan Abbasov. Zirə klubunun baş məşqçisi olmuş Ayxan Abbasov Premier Liqamızda Qəbələ ilə baş tutan oyundan sonra əsəblərinə hakim ola bilməyib meydançaya daxil olur. Bu zaman polislər və digər şəxslər onu sakitləşdirməyə və meydandan çıxarmağa çalışır. Hakimləri meydandan çıxarmaq üçün. İndi polis müşahidəti ilə hakimlər briqadası meydanı tərk edəcək. Təbii ki, zirə futbolçularının etirazları var penaltiyə. Təbii ki, son saniyələrdə verilən penaltiyə görə deyil. Ayxan Abbasov səbirlə komandasının futbolçularını soyunub geyinmə otağına aparmaq çalışır. Hərçənd özü çox emosional şəkildə qərarı etiraz bildirdi. Maçın sonunda da Ömər Paşayevə etirazını dilə gətirdi. Vasiyə açıq epizoddur, penalt epizodu. Bax belə, yadda qalan bir maç oldu 4-cü turun Beşinci yer, Ağasəlim Mirzəbadov. 10 il əvvəl çempionatımızın altılıq sistemi ilə keçirildiyi dövrdə Xəzərlənkəran klubunun baş məşqçisi olmuş Ağasəlim Mirzəbadov Neftçi ilə keçirilən böyük oyunda əsəblərinə hakim ola bilmir. Təcrübəli mütəxəssis Lənkəranda 14.000 tamaşaçının önündə AFFA nümayəndəsinə kəllə dadır. Dördüncü yer, Qurban Qurbanov. Qarabağın Sumqayıtı 4-1 hesabı ilə məğlub etdiyi oyunun sonlarında komandasının İspan futbolçusu Michelin qırmızı vərəq almasına qəzəblənən Qurban Qurbanov ona sərt şəkildə iradını bildirir. Bu oyunda 2 sarı vərəq almağa imkan tapdı, sözün məcazi mənasında təbii ki. Nəldi Qurban Qurbanov? Çox sərt. Üçüncü yer, Ayxan Abbasov. Hazırda Sumqayıt klubunun sükanı arxasında olan gənc mütəxəssis Neftçi ilə keçirilən oyunda rəqəbin futbolçusu Anton Krivastyukun qalmaqallı hərəkəti ilə yadda qalan epizoddan sonra mətbuat konferansında buna kəskin etirazını bildirir. Mən öz futbolçularımı oradan çəkmək istəyirəm. Çünki bu pis söhüşdür. Yəni o söhüşə görə küçədə adamı öldürürlər. Azərbaycanda o söhüşə görə adamı öldürürlər. Biz 20 futbolçunu mən qabağına ala bilmərəm. Bəlkə o Ukraynada onun üçün o normaldir. Amma heç kim öz valideynlərini küçədən tapmayıb. Onun başını kəsərlər. Və etibarən onu sakitləri gəlib bizim üstümüzə hoqqalıq eləmək lazım deyil. İkinci yer, Qurban Qurbanov. Avropa Liqasında keçirilən Qarabağ Apoel oyunundan sonra baş tutan mətbuat konferansında Qurban Qurbanov özündən çıxır. İdman jurnalistinin Rəşad Sadıxovla bağlı verdiyi suala mütəxəssis, özün verirsən bu sualı, baxırdın sosial şəbəkələrə deyərək cavab verir. Nurlan Valihoğlu, Sibir Sport kanalından. Hazırda sosial şəbəkələrdə Rəşad Sadıxovun karyerasını bitirməsinin vaxtı gəldiyi deyilir. Bu məsələyə münasibətiniz necədir? Özün verirsən o sualı, əlbəttə. Baxırdın sosial şəbəkələrə? Yəni, bəli, hazırda baxırdın.
Məncə heç kim toxunmadı. Yəni futbol elə bir oyundur ki, yəni səhvsiz futbolçu olmur. Amma biz yəni öz oyuncularımızın qədrini bilməliyik. Və yəni əgər bir epizodla biz futbolçuya dəyər veririksə, bir epizodla futbolçuya biz qiymət veririksə, qulaq asırsınız da yəqin. Biraz elə bil söhbət eləyirdin. Bəlkə eşitməzsən deyib. Yəni öz bir epizodla yəni biz 90 dəqiqə ərzində futbolçuya dəyər qiymət veririksə, yəni bu heç də düzgün fikir deyil. Və birinci yer, Böyükağa Hacıyev. Neftçinin və Azərbaycan futbolunun tarixinə adını qızıl hərflərlə yazdıran mərhum mütəxəssis Böyükağa Hacıyevin mətbuat konfransında jurnalistə əsəbləşdiyi bu anlar uzun müddət medianın gündəmində olur. Bir dəqiq zəlzəli, qoyumdan bu tarafa alıyorsun. Sən çox sərt danışırsan. Çünki get, qoy qabağa disklərə bax, gör neftçinin yerə də haqqı yeyilir. Get bax, böyünləri, gedib, böyünləri. Böyünləri gedib eşdirsən yalanlıq formalizm üçün, kiminsə qabağında xal yığmaq üçün sual verməyə ehtiyac yoxdur. Bunu bil.